Türkiyənin Zonguldak vilayətində Gülüç bələdiyyə sədri 51 yaşlı Gökhan Mustafa Dəmirtaş cinsi təcavüz ittihamı ilə mühakimə olunduğu yerli məhkəmə tərəfindən 3 il 11 ay 15 gün həbs cəzasına məhkum edilib. Səs TV xəbər verir ki, Gökhan Mustafa Dəmirtaş 32 yaşlı bələdiyyə işçisi olan qadına təcavüz etməkdə ittiham olunurdu. Bələdiyyə işçisi Duyğu Köksal bələdiyyə sədri Gökhan Mustafa Dəmirtaşın keçən il ona təcavüz etdiyini iddia edərək polisə şikayət etmişdi. Dəmirtaşın vəkilləri qərara etiraz edərək işi apellyasiya məhkəməsinə veriblər. Lakin Ereğli 5-ci Asliyyə Cəza Məhkəməsinin verdiyi həbs cəzası qət olub.